Bakıda balta ilə ata-anasını və az yaşlı qardaşını qətlə yetirməkdə şübhəli bilinən şəxs digər ailə üzvünü də qətlə yetirdiyi məlum olub. Məlumatlara görə dəhşətli qətli törətməkdə şübhəli bilinən Əhməd Əhmədov eyni zamanda bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədova və onun qızını da qətlə yetirib. Sabiq məmur övladı olan 1999-cu il təvəllüdlü Əhməd Əhmədov aralarında yaranmış mübahisə zamanı atası 1972-ci il təvəllüdlü Mehman Əhmədova, anası 1977-ci il təvəllüdlü Bikə Əhmədovaya və 2015-ci il təvəllüdlü az yaşlı qardaşına balta ilə xəsarətlər yetirərək onları qətlə yetirib.